Salam uşaqlar. Bu gün bizim ə, axırıncı padejimizdir, predlozhenny padejdir, altıncı padejimizdir, uşaqlar. Bilirsiniz ki, həm Azərbaycan dilində də, həm rus dilində də altı padejimiz var. Ə, mən keçdim hamsını bir-bir, yəni izah etdim, çalışdım ki, asan formada sizə, ə, yəni izah edim. Bunu düzdür, bilirəm, çox çətindir, yadımızda saxlamaq çox çətindir. Sualların ayrı, adların ayrı, yəni bilirəm ə axırda mən deyirəm ki, necə etmək olar ki, yadınızda saxlamaq üçün və əsas odur ki, uşaqlar, yəni biz bu padejləri, rus dili padejləri, Azərbaycan dilində olan padejlərlə biz qarışdırmayaq. Uşaqlar, düzdür, indi çox vaxt yəni deyirik, məsələn, predlozhniy padej çıxışlıq hal deyirik, amma heç əlaqəsi yoxdur, uşaqlar. Yəni necə varsa, deməli, öyrənmək yaxşıdır именительный, родительный, дательный, винительный, творительный, предложный. Э, necə ə, sizə ə, demişdim ki, Ivan radil devchonku, vilel taşit pelyonku. Də yadıınızda saxlayırsınız və bilirsiniz ki, sıralamanı və necə ə, suallar da yaddımızda saxlamaq üçün, çünki bilirsiniz, yəni bu çox deyil, uşaqlar. Elə səf eləmirəm isə Macarstanda səf eləmirəmizə ya 34 ya 36 padej var. Təsəvvür eləyin, uşaqlar onun hamısını, yəni belə deyək də, öyrənməli olur. Yəni bizə də şükür indi bizdə 6-dır. Yəni problem yoxdur 6-sını öyrənmək və təsəvvür eləyən ya da 35 ya 36 dənə padej örmək o nə deməkdir? Ona görə də uşaqlar indi keçək prilozhny padeja. Görürsünüz ki, akom, açom əsası sualları var burada. Qıdı diya da sualımız var, onunla ayrı ə, danışarıq. Yəni yer bildirən, yəni çıxışlıq xaldı burada. Yəni sualdır, yer bildirir və hansı deməli söz önü deyəkmi, adat deyəkmi? Ob, o, ub, v, na, pre de. Burada bu predloqlarla işlənir və dumayu deyə burada yazıram. Dumayu bizim köməhcə sözümüzdür uşaqlar. Dumayu Və aqom achom baxırsınız ki, bir dənə padejdir ki, hansı predloglar işlənir uşaqlar. Görürsünüz ki, heç bir deməli padej burada predlogdan işləmir, bircə predlozhny padej bizdə predloglar işləni. Aqom, achom, yəni burda da nə haqqın, kim haqqında, nə haqqında deyə. Aqom deyəndə biz deyirik kim haqqında. Achom deyəndə ki, nə haqqında deyə biz deməli tərcümə edirik bunu. Yəni mən onu deyirəm ki, yəni biləsiniz. Akomachom, burada predloqla işlənirsə, əlbəttə ki, cavabı da, sualı predloqla işlənir və əlbəttə ki, bilir, bilməliyik ki, deməli cavabı da predloqla olmalıdır, uşaqlar. Odusa elə o olmalıdır, uşaqlar. Gəlin elin keçək həmişə kimi. Məsələn, tək deməli halda necə olur, uşaqlar? Deməli, yedinciləm cisli единственном числе. А мужской род, мужской род, да, женский род, да. В средний род, да, albetdiki istisna olur, uşaqla mümkün yoxdur. Qayda varsa istisna da olur. Amma əsasən morskoy rod, jenskiy rod, sredniy rodda, ə, deməli, sözlər e ilə qutarır predlozhnyy padezhda. Məsələn, deyək ki, ə, qardaş sözü götürək, brat. Sözü samitlə qutarır, brat. Deyirik ki, ə, məsələn, ə, köməkçi sözü götürük. Dumayu kim kim haqqında mən fikirləşirəm? Məsələn deyirəm, Dumayu akum. o kom o brate. O brate dey, qardaş haqqında fikirləşirəm də məsələn Dumayu deyə. Ya da məsələn sestra sözü götürək, qadın cinsinə aidddir sestra. Deyirik ki, Dumayu akum. o kom o sestre deyib düzgün şəkildə yazırıq. E olur uşaqlar axırda Aha, görürsünüzmü sizə? Aha. Assistri. Siz sredniy rodda, məsələn, belə söz, deməli, götürək də, sredniy roda aid. Məsələn, belə sözdə okno sözü götürək də, pəncərə, okno. Sredniy roda, dumayu o chem ob okne. Uşaqlar, burada niyə ob, burada uje onda sizə Deməy istəyirəm ki, yəni ob yazılırsa uşaqlar bilin ki, saitlə başlayırsa, məsələn, söz, əs isim, yanındakı isim, məsələn, abakni olur, düzdürmü? O saitlə başlayırsa ob deyə işlədirsiniz. Onun ə, bir də danışaram sizə və o nə vaxt əlbəttə ki, ə, samitlə başlayırsa söz, isim, onda o işlənir. Ob və o vənsə ob və ob deyim üç dənə var. Yəni bir-birinə oxşardı, yəni amma elə bir mənanı verir. Yəni haqqında nə haqqında, ə, kim haqqında yə da nə haqqında deyəndə biz deyirik ya o, ya ob, ya obo. Ob və ob ya da üç söz aiddir hmm, elə mən burada da yazım sizə. Yəni üç söz obo sözünə aiddir. Məsələn, deyirsiniz ki, ə, mənim haqqımda deyəndə məsələn deyirsiniz ki, abamniy Sora deyə bilərsiniz məsələ hamma haqqında o bu üç sözdür bunu elə yadınızda saxlasanız albetdə yaxşı olar afsiq uşaqlar afsiq və ə, hər şey haqqında deyəndə biz deyirik ki aba vsöm vsöm deyən aba vsöm deyirik bax bu üç söz obo deyə predloqlar yazılır obo deyə predloqlarla yazılır Bunları ə, yadınızda saxlayırsınız və saxlayırsınız ki, 12 ob mən indi predloglara ayrı toxunaram, orada da tam mə, sizə açıqlayaram, uşaqlar. Narahat olmayın. Deməli, ə, bildik ki, deməli, morskoy jenskiy sredniy rodda necə dəyişir? Məsələn, kniga sözü götürək, əlbəttə ki, kniga, kitab, maya kniga qadın cinsinə aidddir. Думаю о книге. Книге dia olur məsələn. Bax belə uşaqlar, yəni Burda elə bilirəm o qədər də problem yoxdur. Keçə deməli cəm halına uşaqlar. Cəm halda necə olur? Əlbəttə ki, istisnadan da danışaram uşaqlar. Ayrəcə. Cəm halda necə olur? Deməli, во множественном числе, во множественном числе. Deməli, во множественном числе мужской род, uşaqlar. Женский род və средний род də, deməli, ах əta yax deyim. Deməli, elə bil Azərbaycan lərlər də haqqında, məsələn, lərlər deyə sonluqdur. Məsələn, dey deyək ki, stollu, məsələn, stolda masa, astalaq, məsələn, deyə, deyirik, cəmdə astalaq. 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 Məsələn, qardaş da qardaşlar haqqında deyəndə abratyaq deyirik abrać yah. A məsələn, deyirik ki, akniqah kitablar haqqında deyəndə biz u akniqah, məsələn, sonra aslavariyah deyə lüğət haqqında danışırıq, məsələn ə ləvərlər uşaqlar ax yax nə vaxt məsələn qalın sait ya da qalın samit olursa əlbəttə ki bitərsə ax yazılır incə ilə ö bitərsə əlbəttə ki yax yazılır uşaqlar burada və əlbəttə ki uşaqlar indi mən keçim bu predlozhny padyeje aiddir əsas suallarıdır və təkdə cəmdə necə dəyişir uşaqlar və mən ə istəyirəm indi şəxs əvəzlikləri də necə dəyişir. Предложный падежdə onu da yazaq. Şəxs əvəzlikləri liçtimiz, deymini necə olur? Предложный падеjda gəlin yazaq. Ya abamne. Yəni mənim haqqımda da deyirsiniz. Ti sən olursan, sən haqqında deyəlim. A tebi. A tebi. On ya da ano, yəni Мортадинса, о нем. О нем, улур. Она, диенда, гадандинса, айтиса, они. Они, где предложена одежда, дейшир. Мы, а нас, а нас. Вы, диенда, сис, а вас, вас. Они, а них. Он ларха, кандате. Демели дейшир. Ədə uşaqlar indi keçək deməli nədən danışaq? Gəlin əsas indi yer bildirən çıxışlı hal demişik ki, qıdı sualına cavab verir, düzdürmü? Qıdı deyə də sualı qıdı sualı harada bilirsiniz? Və burada yer bildirir, yəni məstə uşaqlar. Məsələn qıdı deyəndə biz iki əsas deməli predlog istədirik. V deyiriksə, yəni içindədir nəyinsə və ikinci na deyirik. Deməli na da ya da üzərində ya da üstündədir. Bu iki ədət ya da ədətli söz önü deyirsiniz, prediklov deyirəm mən. Yəni başa düşürsünüz. Qədi deyəndə və məsələn bu qədi sualına cavab verirsə, necə biz çıxışlıq halda biz deməliyik, uşaqlar düzgün şəkildə. Deməli Moskvoy rodda uşaqlar mъskoy rod. Zhenski rodda məsələn a ilə qutarırsan. Sredniy rodda uşaqlar sözlər hamısı e ilə qutarır. Necə olur uşaqlar? Məsələn deyək demək istəyirik ki, qıdı harda? De demək istəyirik ki, aptekda ya da mağazada ya da otaqda, evdə demək istəyiriksə necə deyirik? Əlbəttə ki, ən birinci burada yedir predlog v yəni harda deyir aptekdə biz deməliyik ki aptekdə yəni içində aptekin ya da mağazada deyirsə deməli deyir ki v apte Çünki apteka a düşür, əlbəttə ki, yerinə e ye gəlir. V apteka. Ya da demək istəyiriksə mağazada v mağazine. Mağazada v mağazine. Ya da demək istəyirik ki, evdə, evin içində nə deyirik? V dome. Biz də deyirik, yoxsa dom. Kişincəsinə aiddə moy dom, Samitlə qutaran, yəni e də gəl olur sonduq. <coughs> Üzr istəyirəm. Aha. Məsələn, deyirik ki, v komnatte deyirsə, məsələn də otaqda deyirsə, deyirik əlbəttə ki, v komnatte. Və belə uşaqlar məsələn deyə bilərik ki, məsələn na stole, na üzərindədir. Yəni deyirik ki, məsələn stolun üstündə deyiriksə əlbəttə ki, deyirik ki, na stole. Ya yəni, da deyirik ki, pəncərənin qavağında da üstündə, yəni na okne deyə biz istifadə edirik uşaqlar bələ və əlbəttə ki uşaqlar bu əsas deməli qaydamızdır amma istisna istisna istisnalar həmişəki kimi var uşaqlar və gəlin onları da o haqda da danışaq biraz çalışıb sizə ə, yəni asan şəkildə izah edim uşaqlar. Çox çünki çox çətin bir mövzudur. E, Podjejar özü də çətin bir mövzudur. Deməli istisnalar isklucheniya uşaqlar. İstisnalar. Əsas qaydaları bilirik, amma istisnalar da olmalıdır. İstisnaları vallar, uşaqlar belə deyək də, yəni bunu belə edək də siz ə, Azərbaycan sektoru olduğuna görə də Azərbaycanda rus dili öyrənirsinizsə, bunu ancaq məsələn bilmədiyiniz sözləri ya lüğətdən baxırsınız uşaqlar, məsələn, çünki başqacür olmur ya da tam əzbərləyirsiniz bu sözləri ki, bu söz məsələn istisnadır deyə. Ona görə də biraz çətinlik çək uşaqlar çə, çətinlik çəkir amma lüğətiniz varsa, yəni o problem olmur. Yəni lüğət çünki cəza verilir ki, lüğətdən də baxıb deməli siz yaza bilərsiniz. Aha. Исключение женский род. Məhkəzdaknən qutarın. Çünki biz demişik ki, əsas qaydada a ilə qutarırsa Deməli i olur, amma myaxki znakla qutaranlar sözlər əlbəttə ki i deyil qutarır. Bu da istisnadır. Məsələn, demək istəyirik ki dəftərin içində v tetradi deyirik də. Çünki tetrad sözü qadın cinsinə aiddir, myaxki znakdan qutarır. V tetradi dəftərlə də məsəl krovat sözü götürək, krovat çarpay, krovat v krovati, deyilmi? biz yazmalıyıq. Bir də şəhər yeri, yerləri var ki, uşaqlar onlar yadınızda saxlamaqalsınız. Məsələn, Sibir və Sibir v. Sibiri olmalıdı. Sibiri. Məsələn, Nabran ya da Nabran yazılsa, v. Nabrani, Nabrani. A sonra məsələn Lənkarən sözü. Şurda Lənkara, Ələnkarayn yazılır, Lənkarayn. V Lənkarani de. Bunları uşaqlar istisna kimi yadınızda saxlamaalısınız. Lənkarani. Məsələn, Naxçıvan. Naxçıvan. İ yazırıq ki V Naxçıvani. İ Qazan sözü var, Qazan. Ay, şəhər adı, məsələn, yazırıq ki, Vkazani, Vkazani. A, ikinci istisna, uşaqlar. Deməli, bilirik ki, jenskiy rodda, məsələn, ya aynan da qutaran sözləri var, sredniy rodda da aynan. Yazırıq. Jenskiy rod, bu da iskl. Bunlar isklucheniyalardır, uşaqlar, hamısı. Elə də yazırsınız, elə burada yazım isklucheniya. Aha. Cinski rodda e ilə sözlər qutarırsa, strey rodda e ilə qutarırsa, uşaqlar, əlbəttə ki, i diafonluq olmalıdır. Məsələn, Fransa sözü götürək. Fransa. Yəni e, məsəl yazaq ki, qədi Fransiya sözü, məsələn, ana maya Fransa deyiriksə və fransiyə deyə yazırıq məcəbə fransiyə. Niyə vo yazdıq uşaqlar? Çünki iki samit yanaşadı. Məsələn, Türkiyə sözü götürək. Türkiyə Türkiyə. Məsələn, gedi v tur tsiy deyəm yazırıq. Məsələn, bina yazaqda zdaniye здание, binanın e, məsəl binada deyəndə v zdanie. Qədə v zdanie binada deyəndə biz düzgün şəkildə. Və morskoy roda iki e, sözlər var ki, əsas sözlər, onlar da istisnadır. Uşaqlar onları da siz ə, deməli e, yadınızda saxlamaq alısınız. Məsəl put sözü var. Yol, məsəl yolda deyəndə v puti və sanatori sözü var sanatoriy. Və o da sanatoriyə dəyişir. Bunları yadınızda saxlamalısınız, uşaqlar. Yaza ə, qayda dəftərində yaza bilərsən, uşaqlar, onu. Aha, sonra ə, elə bir ə, kişi cinsində ə, istisnalarımız var ki, uşaqlar, bir də sizə Ə gəlin burdan deməli kişi cinsinə aid ə, sözlər var. Ə, deməli onlar necə dəyişir? Əlbəttə ki, bunlar da istisnalardır. Yəni yadınızda saxlamaalısınız, uşaqlar. Məsələn, ə, kişi cinsinə aid, ə, məsələn, ə, belə deyək də, ə, insanın ə, bütün məsələn ə, xarici daxili orqanları ə, v və na. Deyə deməli predloqla işlənir uşaqlar nə deməkdir Məsələn həm v ilə həm də na ilə işlənir bu predloqlar yəni insanın bütün xarici daxili orqanları Məsəl necə məsələn göz götürək də qlas Biz deyə bilərik ki v glazu yəni gözünün içində elə məsələn gözünün üzərində də na qlazu deyə də biz deyə bilərik məsələn ya da deyə bilərik ki məsələn baş в голове, deyə bilərik məsələn də в голове. Və ya deyir ki, başımızın üstə deyəndə də na da deyə bilərik ki, на голове deyə. Aha. Məsələn, deyə bilərik ki, в сердце, məsələn, ürəkdə в сердце deyə bilərik ki, үrəyin üzərində də на сердце deyə. Bax belə, yəni işdə də bilərik. Sonra elə sözlər var ki, məsələn, сад sözü bax Məsələn necə olur? Qdi fsa du olur, məsələn. Məsələn ə, şkaf sözü götürək, şkaf. Məsələn deyirik ki, həm şkafın içində deyirik, həm də şkafın üzərində. Məsələn deyə bilər ki, v ya da na şkafu deyə. Biz u, deməli ə, sonluqlar olur. Məsələn aeroport sözü aeroport sözün v aeroportu deyirik burda hamsında u deyəm və bir söz var ki, onu yadınızda saxlamalısınız. Yəni hamsını saxlamaalsınız, uşaqlar. Dədim kimi, yəni ya lüğətlə işləməlisiniz, ya da yadınızda saxlayın. Krim, fikrimu deyə belə olur. Məsələn, qar, yəni qarın da içində, qarın da üzərində fsniqu məsələn ya da nasnequ da deyə bilərsiniz, uşaqlar. Və belə bir Nə zaman deyəndə uşaqlar burada da ə, həftənin günləri var. Onlar ə, əlbəttə ə, yəni çıxışlıq xalla əlaqəsi yoxdur, amma sual veriləndəki nə zaman, kaqda deyəndə uşaqlar ə, bu da predlozheniya padyeja aid olan sualı nə zaman, kaqda deyəndə belə bir istisnalar var. Onları da mən gün həftələri yazım sizə. Məsələn deyirik ki, nə zaman deyəndə birinci gün deyəndə v ponedelnik deyə Siz məsələn ə, bilməlisiniz ki, deməlisiniz ki, v ponedelik уже v ilə işlənir, yəni, v ponedelik, deyilmi? Yəni ponedelikdə v вторник ikinci gün v вторник. Nə var burada? Uşaqlar çünki 2 dənə burada sabit yanan yan yanadı, ona görə də burada уже v gedir. Qalanlara məsələn среда, du когда суална cavab verir bunlar hamısı nə zaman kaqda deyəndə sredu sən məsələn nə zaman gedərsən sən də deyə bilərsən ki ya poydu sredu məsələn ilə vçetverk vçetverk və ya bilərsiniz ki məsələn vpyatnitsu 5-ci gündə yəni cümə cümə günü cümə günü, günü vpyatnitsu məsələn vsubotu şənbə günü vsubotu deyə Məsələn, Voskresenye, bazar günü deyim, bircə vo vtornikdan yazılır. Uşaqlar onda istisna kimi hamısının bunu yazırsınız uşaqlar, çünki bunu bilirəm ki sizə lazım olar. Voskresenye. Bax belə uşaqlar. Məsələn belə deyək. Saatlara gələndə burada bir maraqlı bir Deməli, mövzu var, uşaqlar, saat. Сорушан да в котором часу, hansı vaxtda, yəni deyəndə sizdən soruşanda, məsələn, hansı saatda gedək, məsələn, deyə bilərsiniz ki, 1-də məsələn, ya da 2-də, 5-də, 12-də deyəndə, məsələn, 1-də deyəndə rus dilində məsələn, в котором часу mənasualın yazım в котором часу, mesela deyirsən ki, в котором часу, yani biz gedə bibliotekaya da, kakov v kotorom chasu my poydyom v biblioteku? Chasu deyəndə biz deyirik, məsələn, v fichas deyəndə v fichas, yani saat 1-də deməkdir bu. V fichas 1-də deməkdir. V fichas deyirsiniz. Məsələn, demək istəyirsiniz ki, saat 2-də, 3-də, 4-də, 10-da nə deyirsiniz? V 2, məsələn, v 2, э v 3 в 4, məsələn, 4-də demək istəyirsiniz ki, в 4, amma уже час yok, uşaqlar, 2-sa deyirsiniz. В yəni, 2, -də, 3, э, n aprimer, в 4 часа, yani, э, saat 2-də, 3-də ya da 4-də deyəndə, belə məsələn, burada 1-də, məsələn, в час deyəndə 1-də, в 2-sa deyirsən, в 3 часа, в 4 часа. Və ə,

двенадцать, двенадцать, ага, двенадцать. Э, в пять, шесть, семь, восемь, девять, десять, в одиннадцать и в двенадцать уже бурда улур шахлар часа час юг, часов. Я билярсен. в котором часу? В пять часов, в шесть часов, в семь, восемь, девять я или э, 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 дмели бурда язра 11 və 12 saatları. Deməli, burada ças, saat 1 olanda ças deyə işlədirsiniz. Burada 2sa, burada da 2 sof deyə işlədirsiniz, şal uşaqlar. Mhm. 2 sof. İndi uşaqlar, əsas şeydən danışmaq istəyirdim ki, sizə predloqlardan bir də qayıdım, predloqları, hansı predloqlar əsas predloqlardı? Onlardan danışaq əsəs deməli ə, çıxışlıq halı, yəni predlozhon podozhen deməli hansı bildiniz də, yəni v na demişəm o, əlbəttə ki, op ya da ob diye 3 dənə dediyim kimi o bayla 3 dənəsini biz yazdıq, abamini, abafsekh, abavsiyyə, abafsyom diye 3 dənə o bayla yazılır 3 söz op da məsələn Nə vaxt yazılır uşaqlar? Ob deyəndə saitlə, yəni başlayırsa söz, onda ob-dənir. Məsələn deyirik ki, ə, ə, imtahan haqqında deyəndə ob egzaminə. Ob egzaminə məsələn. Ya da tarix deyəndə, tarixin haqqında deyəndə ob istoriyə deyib biz düzgün şəkildə deməli pridloqları yazırıq. Çünki burada saitlə başlayır. Ob deyəndə əlbəttə ki, samit samitlərlə başlayırsa, məsələn deyirik ki, akniyə A kniga, çünki Samitlə başlayır. Sonra uşaqlar əsas ə, deməli ə, v, na, ə, o, op, ob, obo və ə, pri deyən, ə, deməli bir də prelok var, əsas prelokdur. Predlojenny podjednaya. Burda da ə, məsələn ə, biz deyirik ki, məsələn görərkən, baxərkən də, yəni erkən-erkən deyə belə də ə, elə bir sonluq olur. Pri deyəndə mən görüşərkən deyirik də. Məsələn, deyirik ki, məsələn, prevstrechi görüşərkən. Yəni Azərbaycan dilində belə olar da. Prevstrechi. Prevstrecha. Yəni görüşərkən, enərkən, for example, prispuski prispuski. Aha, prispuski. Aha. Sonra pri deyəndə məsələn hansı başqa bir məna verir? Yəni vaxtında, yəni deyirik ki, mən çıxarım vaxtında demək istəyiriksə, deyirik ki, məsələn, pri tsare kiminsə vaxtında, yəni zamanında onu deyə bilərik. Və üçüncüsü, məsələn, pri deyiriksə, məsələn, yanında iştirakçi ilə, məsələn, deyə bilərik ki, prezident də yəni yanında məsələ pre prezident, yəni prezidentin yanında işləyən bir insana deyirik ki pre pre. Mhm. Yəni burda pre prezidenti, Mhm. Yəni deyə bilərik ki prezidentin yanında iş, işləyir də, yəni yanında ə onun yanında deyəndə biz üşə pre prezidentə deyə deməli istətməliyik burada. Aha, prestige. Əsas uşaqlar bax bullardır, yəni deməli mən indi tələsik yazdım burda. Səliqəsiz üzr istəyirəm, amma siz qayda dəftərlərinizdə tam şəkildə gözəl, rəngli deməli qələmlərinizlə düzgün şəkildə qaydaların hamısını mən yəni göstərdim, çalışdım ki, sizə predlozhny podderjə tam Yəni anlatım bilmirəm nə qədər alındı uşaqlar. Amma yəni əsas şeyləri, yəni asan şəkildə çalışdım sizə başa salanım. Çox əlbəttə ki, böyük bir mövzüdür, həm də çox çətin bir mövzudur uşaqlar. Belə uşaqlar. İnşallah görüşərik. Sağ olun. Suallarınız varsa, əlbəttə ki, şərh bölməsində yazarsınız uşaqlar.